Selam, her vaxtınız xeyir olsun. Bugün biyologiya sınaq 20 test toplusundan sınaq 11-ə baxacağıq, 11-in izahına. Deməli, birinci sualdan başlayaq. Şirin su hidrasının hüceyrələrində bölünmənin müəyyən mərhələsində qütblərə iki xromatidli tam xromosomlar çəkilirsə, bu hansı hüceyrələrdir və bədənin hansı qatında yerləşir? Biz bilirik ki, iki xromatidli tam xromosomlar meyoz 1 prosesində çəkilir. Və meyoz 1 də hansı hüceyrələrdə gedir? İlkin cinsiyyət hüceyrələrində. Yetişmə zonasına daxil olan ilkin cinsiyyət hüceyrələrində. Və cinsiyyət hüceyrələri hansı qatda yerləşir? Ektodermada, yəni xarici qatda. Doğru variantımız B variantı. İkincidə biz buradan görürük ki, şəkildə göstərilən canlı hava kisələrinə malikdir. Hava kisələrinə malik olan canlı isə quşlar idi. İndi variantlara baxaq. Beyin yarımkürələri beyinciyin üzərini örtür. Bizdən bu arada doğru fikri istəyir. Beyin yarımkürələri beyinciyin üzərini örtür. Xeyr, quşlarda beyin yarımkürələri ara beynin üzərini örtür. Ona görə bu səhvdir. B variantı. Qazlar mübadiləsi ağciyər və hava kisələrində gedir. Quşlarda hava kisələri var, amma qazlar mübadiləsi fərqi yoxdur. Quş hansı hərəkəti icra edirsə etsin, mütləq ağciyərlərdə gedir. Hava kisələrində qazlar mübadiləsi olmur. Hava kisəsi sadəcə oksigeni depoluyur. Ona görə B variantı da səhvdir. Postembriyonal dövrdə hiss orqanlarının sayı azalır. Postembriyonal dövrdə hiss orqanlarının sayı azalan canlı suda qurda yaşayanlardır. Çünki çömçə quyruqda biz bilirik ki, yan xətt orqanı inkişaf etmişdir. Amma yetkin fərddə bu yox idi. Deməli, yetkin fərdə çevriləndə yan xətt orqanı yoxa çıxır, ona görə hiss orqanının sayı azalır. Çin qurşağı sümüklərindən ikisi döş sümüyü ilə bilavasitə birləşmə əmələ gətirir. Biz bilirik ki, quşun çiyin qurşağına, yəni ön ətraf qurşağına bir cüt kürək, bir cüt körpücük, bir cüt qarğa sümükləri aiddir. Və quşda döş sümüyünə, yəni döş tilinə 2 ədəd qarğa sümüyü birləşir. Deməli, çiyin qurşağı sümüklərindən ikisi, yəni 2 ədəd qarğa sümüyü döş sümüyü ilə birləşir. Bu doğrudur. Qarın qabırğalarına malikdir. Bu sürünənlərin əlamətidir. Hətta demişdik ki, Archaeopteryx qarın qabırğalarına görə sürünənlərə oxşayır. Deməli, ikinci sualda doğru variantımız D variantı olacaq. Üçüncü, qanı qazların daşınmasında iştirak edən və yalnız inkişafının sürfə mərhələsində parazitlik edən mollyusk üçün doğru ifadəni müəyyən edin. Siz də mütləq şərti oxuyanda altından xətt çəkin, sizdən nə istənildiyini biləsiniz. Deməli, ümumiyyətlə bilirik ki, qanı qazların daşınmasına iştirak etməyən həşəratlar idi. Digər canlılarda isə qanın qazların daşınmasına iştirak edir. İndi söhbət mollyuskdan gedir və hansı mollyuskdan? Sürfə mərhələsində parazitlik edən. Deməli, söhbət anadontadan gedir. Anadonta sürfə mərhələsində balıqların dərisində, pulcuğunda parazitlik edirdi. Doğru ifadəni istəyir. A variantı tənəffüsü qidalanması ilə əlaqəlidir. Bəli, anadontada giriş sifonu ilə daxil olan su özü ilə qida hissəcikləri gətirirdi. Və bir tərəfdən də həmin su qəlsəmələrin yuyulmasına səbəb olurdu. Yəni tənəffüs prosesini həyata keçirirdi. Deməli, bu iki proses bir-birindən əlaqəlidir. Ürək 2 kameralıdır, səhvdir. Anadontada 2 qulaqcıq, bir mədəcik var, yəni 3 kamera. İfrazat sistemi malpig yox, böyrəkləri idi, 2 dənə böyrək. Başında bir cüt göz və lamisə çıxıntısı var. Bu bədbəxtin ümumiyyətlə başı yoxdur, yəni bu da səhvdir. Borulu sinir sisteminə malikdir. Borulu sinir sisteminə malik olan xordallardır. Mollyusklarda sinir düyünləri mövcuduydur. Yəni doğru variant A variantı olacaq. Dana dişinin postembriyonal inkişaf dövrü neçə mərhələdən ibarətdir? Postembriyonal yumurtadan çıxandan sonraki inkişafdır. Dana dişi düzqanadlılar dəstəsinə aid bir canlıdır. Düzqanadlılarda qeyri-tam inkişaf gedir. Yəni yumurta, sürfə, yetkin fərd. Yumurtadan sonraki inkişaf deyiriksə, deməli nə olur? Sürfə və yetkin fərd. Yəni 2 mərhələdən ibarət olmuş olur. Burada da götürürük A variantı. Daha sonra 5-ci,
Meşə çiyələyinin rüşem kisəsində olan hüceyrələr hansı cinsiyyət xromosomlarını daşıya bilər? Rüşem kisəsi deyirsə, söhbət gedir dişi fərddən və meşə çiyələyi biz bilirik ki, dişiləri heterogametliyə malikdir. Yəni XY xromosom dəstinə malikdir. Və rüşem kisəsinin, yəni makrosporun yaranmasından öncəyə baxsaq, təbii ki, bu proseslər harda gedirdi? Yumurtacıqda gedirdi. Yumurtacıqda ilk öncə orada olan hüceyrələr mitoz yolla bölünüb ana hüceyrələr yaradırdı. Və mitozda XY olduğu kimi, yəni XY ötürülürdü. Çünki xromosom dəsti dəyişmirdi. Bundan sonra ana hüceyrə yaranandan sonra burada meyoz prosesi baş verirdi. Və meyoz nəticəsində biri iri, üçü kiçik olmaqla, çünki dişi hissədə gedir axı. 4 dənə hüceyrə yaranırdı. Bunun sadəcə biri makrospora çevrilirdi, 3 dənəsi isə yönəlci simci yol məhv olurdu. Və meyoz nəticəsində yarandığı üçün bunlar hər biri haploid xromosom dəstinə malikdir. Ona görə bu XY-dan ya X-a malik olacaq və ya Y-a malik olacaq. Daha sonra isə bu bizim makrosporumuz inkişaf edirdi və onun nüvəsi 4 dəfə, daha doğrusu 3 dəfə bölünərək 3 ardıcıl mitoz keçirdirdi və 8 nüvəli rüşeym yaradırdı. İndi baxaq, 8 nüvəli rüşeym yaratdıq. Təbii ki, burada mitoz olduğu üçün, tutaq ki, makrosporun əvvəldən nüvəsi X idisə, əmələ gələn 8-i də nə olacaq? X olacaq. Və ya əvvəldən Y idisə, əmələ gələn makrosporda da hüceyrələr nə olacaq? Y olacaq. Və s. Aha, biz də bilirik ki, bundan sonra makrosporun 2 nüvəsi birləşir, ortada mərkəzi hüceyrəni yaradır. Burada da X birləşib, mərkəzi hüceyrə XX olur. Deməli, baxırıq. Burada təzadlı fikir çox vaxtı C variantında olur, amma mərkəzi hüceyrə XY yazılıb burada. Amma biz baxdıq ki, mərkəzi hüceyrə ya XX ola bilər və yaxud da nə ola bilər? YY ola bilər. Yəni XY ola bilməz. Ona görə doğru variant nə götürür? A variantı. X və yaxud da Y xromosom dəstinə malik ola bilər. Daha sonra 6. İnsanda bir il ərzində qanın formalı elementlərindən hansı və ya hansıları daha çox yenilənir və yaxud yaranır? Leykositin ömrünə baxsaq, bir neçə saatdan bir neçə günə qədər və ya bir neçə il yaşayan nümayəndələr də var. Amma bəzi növlər deyir. Elə biz götürək bir neçə saatı. Eritrosit 120 gündür, il ərzində 3 dəfə yenilənir. Leykositin bütün növləri ortaq deyil. Belə bir variant, yəni ümumiyyətlə lazım deyil. Trombosit isə 7-10 gün. İndi baxsaq, bunların içində ən çox tez-tez yenilənən nə olar? Bir neçə saatdan bir əmələ gələn, yəni leykositin bəzi növləri. Doğru cavab A variantı olmuş olacaq. 7-ci sualda. Şəkildəki balıqların hansıları ublaq dişlərinə malikdir? Şəkildə birinci balıq pəncə üzgərcili olan latimeriyadır. İkinci çəki kimilərin nümayəndəsidir. Üçüncü siyənək kimilərin, dördüncü qızıl balıq kimilərin, beşinci isə nərə kimilərin. Və biz bilirik ki, ublaq dişlərinə malik olan çəki kimilərdir. Ümumiyyətlə, hər balıq dəstəsinin özünün belə deyək, xarakteri xüsusiyyətləri var idi. Latimeriya, yəni pəncə üzgəcililər, bunlarda cüt üzgəclər əzələli idi və yaxşı inkişaf etmişdi. Çəki kimilərdə utlaq dişləri idi. Siyənək kimilər adətən sürü halında yaşayırdılar. Yan xətt orqanı nəzərə çarpmırdı. Qızıl balıq kimilər keçici idi və yırtıcı idi və bunlarda keçici olmayan sadəcə qızıl xallı farel balığı idi. Bu isə nərə kimilərdir Y variantında, nərə kimilərdə isə xorda ömür boyu saxlanılırdı və bunlar da keçici balıqlar idi. Yəni doğru variant B variantı idi. Sualları çalışıram maksimum ətraflı izah edim. Ümid edirəm ki, sizi yormuram. Deməli, 8. Hansı xəstəlikləri hüceyrəvi quruluşa malik olmayan? Hüceyrəvi quruluşa malik olmayan nədir? Virus törədə bilər.
Faringit törədir bakteriyalar və viruslar. Deməli, virus var. Bir götürə bilərəm. Meningit bakteriya, virus və bir hüceyrələr. Ə, deməli, bunu da götürə bilərəm. Vərəm və vəba sırf bakterial xəstəlikdir. Deməli, bunları götürmürəm. Çünki bakteriyaların hüceyrəvi quruluşu var. Doğru cavab A variantıdır. 9. Şəklə əsasən doğru ifadələri müəyyən edin. Deməli, it şəkli verilir və doğru ifadələr istənilir. Çiyin qurşağı skeleti yalnız borulu sümüklərlə bilavasitə birləşmə əmələ gətirib. İtin çiyin qurşağına bir cüt kürək sümükləri aiddir. Kürək sümüyü hansı sümüklə birləşmə əmələ gətirir? Bazu sümüyü ilə. Və bazu necə sümükdür? Borulu sümükdür. Deməli, A variantı ilə doğrudur. Çiyin qurşağı skeleti yastı və borulu sümük xeyr, yastı ilə əmələ gətirmir. Deməli, səhvdir. Qabırğaları yan çıxıntılara malikdir. Bu quşların xüsusiyyətidir. Onurğa 4 şöbədən ibarətdir. Xeyr, 5 şöbədən. Boyun, döş, bel, oma və quyruq şöbəsi. Çanaq sümüyü yalnız borulu sümüklərlə vasitə birləşmə əmələ gətirir. Xeyr, çanaq həm buda birləşir, həm də oma fəqərələrinə, yəni qarışıq sümüklərə birləşir. Bud borulu sümük ola bilər, amma bir tərəfdən də nəyə birləşir dedik? Oma fəqərələrinə birləşir. Ona görə də bu da səhvdir. 10-cu sual. Eyler-Venn diaqramına uyğun bəndləri müəyyən edin. Baxaq, İlyas Abdullayev və Karpaçenko haqqında verilib. Poliploid bitki sortu alıb, hər ikisi, Abdullayev bilirsiniz ki, tut bitkisinin, Karpaçenko isə xaçiçəklərdən olan turp kələm hibridini almışdı. Deməli, hər ikisi poliploid bitki alıb, bitki sortu alıb. Xaçiçəklərin seleksiyası ilə məşğul olub, bunu dedik ki, turp və kələmin hibridini alan Karpaçenko yerinə yetirmişdi. Tut bitkisinin seleksiyası ilə məşğul olan İlyas Abdullayev olub. Aldığı bitki sortunun meyvəsi buynuz meyvədir. Buynuz meyvə hansı fəsilədir? Xaçiçəklər. Deməli, bu da Karpaçenkoya aid olacaq. 3, 1, 2, 4. Yəni A variantı. 11-ci sual. Qaraciyər sorusunun sürfələri insan asqardinin sürfələrindən fərqlənir. İnsanın böyük və kiçik qan damarlarında rast gəlinir. Bu, əksinə insan asqardinin xüsusiyyətidir. Qaraciyər sorusu insanı yumurta mərhələsində, yəni əsas sahibi yumurta mərhələsində tərk edir, sista mərhələsində gəlib düşür insanın bədəninə və orada da yetkin fərdə çevirir. Yəni, sürfəsi insan bədənində olmur. Aerob mühitdə yaranır, hər ikisinin xüsusiyyətidir. Qaraciyər sorusunun yumurtaları düşür, suya düşdükdən sonra kirpikli sürfəyə çevrilir. İnsan asqardinin sürfələri isə torpaqda, aerob mühitdə yumurta içərisində inkişaf edir. Bu, hər ikisinə aiddir. İnsan kiçik qan dövranında olan bu insan asqarididir. Biz bilirik ki, aşağı boş vena ilə sağ qulaqcığa gətirilən insan asqaridi sağ mədəciyə keçəndən sonra kiçik qan dövranına keçmiş olur. İnsanın həzm sistemində olur. Yenə dedik, qaraciyər sorusunun sürfəsi insanda olmur, əsas sahibdə, yəni sürfəyə rast gəlinmir. Hərəkətə xidmət edən kirpikçilər olur, bəli. Qaraciyər sorusunun suda əmələ gələn kirpikli sürfəsində kirpikçiklər olmuş olur. Doğru cavab Y variantı. Kalsitonin hormonu ifraz edir. Kalsitonin hormonu ifraz edən qalxına bənzər vəzidir. Kalsitonin qandan kalsiumun sümüklərə keçməsini təmin edir. Doğru cavab B variantı. 13. Orta nisbi molekul kütləsi 480 min olan DNT molekulunda DNT-nin ümumi orta molekul kütləsi 480 mindir. AKV-si. Aha. Və biz bilirik ki, bir nukleotidin AKV-si nə qədərdir? 300-dür. Ümumi 480 mindirsə, nukleotid sayını tapmaq üçün nə etməliyəm? Bölməliyəm bunu 300-ə. 300-ə böləndə alıram 1600 nukleotid. Deməli, mənim
nukleotidimin sayı 1600'dür. Və bunun deyir 500 timinli nukleotid varsa, bu molekulda neçə 3 qat hidrogen rabitəsi olar? Dedik ki, ümumi kütləni biz 300-ə bölməklə nukleotidin sayını tapdıq. Burada timinin sayı 500-dürsə, adeninin sayı da avtomatik 500 olacaq. Çünki həmişə sayılar bərabər olur. Sitozinlə guaninə nə qədər qalır? 1600-dən 505 çıxsam 600 qalır. 600 də sitozinlə guanin arasında bərabər bölsəm 300 edir. 3 qat hidrogen rabitəsi sitozin və guanin arasında olur. Və fikir verirəmsə, onların sayına bərabərdir. Ya sitozin, ya guanin sayına. Elə birini götürsəm 300 olmuş olur. Yəni doğru cavab B variantı. 14. Qrafikdə günəşin görünən işıq şüaları spektri verilib. Hansı şüaların təsirindən yaşıl bitkidə fotosintezin intensivliyi yüksək olur? Biz bilirik ki, görünən şüaların qırmızı və göy spektrində fotosintezin intensivliyi daha yüksək olur. Deməli, doğru variant A variantıdır. Yaşıl bakteriyaların üzüm maddə sintez etmə reaksiya tənliyini müəyyən edin. Bilirsiniz ki, yaşıl, qırmızı bakteriyalar və siyanobakteriyalar hidrogen mənbəyinə görə bir-birindən fərqlənir. Deməli, yaşıl bakteriyalar hidrogen mənbəyi olaraq elə hidrogendən, qırmızı bakteriyalar hidrogen sulfiddən və son olaraq dedik ki, siyanobakteriyalar isə suyun hidrogenindən istifadə edirlər. Bizdən yaşıl soruşduğu üçün doğru variant B variantı olmuş oldu. Və burada nəyə diqqət edirik? Burada diqqət edirik ki, yaşıl bakteriyalarda fikir verirsinizsə sərbəst oksigen alınmır. Həmçinin qırmızı bakteriyalarda da. Sərbəst oksigen sadəcə nədə ala bilər? Siyanobakteriyalarda alına bilər. Ona görə də ilk təbiətdə sərbəst oksigeni xaric edən bakteriyaları biz siyanobakteriyalar götürürük arxey erasında. Doğru cavab B variantı. 16. Uyğunluq pozulub. Ateroskleroz damarların kilətləşməsi, damarların tərkibində yağa bənzər maddələrin toplanması nəticəsində qan dövranının pozulmasıdır. Yəni, bu düzdür. Otoskleroz, qulaq sümüyünün böyüməsi, daha dəqiq desək, üzəngi sümüyünün böyüməsi nəticəsində. Burada da pozulmuyor. Daltonizm çöpçüklərin yox, kol bacıqların fəaliyyətinin pozulmasıdır. Bu səhvdir. Və bu xəstəliyə aid hansı məlumatlar bizə lazımdır? Kol bacıqların fəaliyyəti pozulduqda yaranır. Bu xəstələr qırmızı və yaşıl rəngi yaxşı seçə bilmirlər və bu xəstəlik X xromosomu ilə irsi keçir. Burada adətən qadınlar daşıyıcı, kişilər isə bir valideyndən bu geni almaqları kifayət edir ki, bu xəstəliyə yoluxmuş olsun. Yəni, bu xəstəliyi belə də keçirmiş olsunlar. Rinit dat hissiyatının artması xeyir, rinit burun iltihabıdır. Deməli, burada da pozulub. Doğru cavab 3-4, yəni A variantı olmuş olacaq. 17-ci sual. Ala-bula pişiklə sarı pişiyin çarpazlaşmasından alınan nəslin neçə faizini sarı rəng genini daşıyan dişi fərdlər təşkil edər? Qara böyük B, sarı kiçik B əlamətləri idarə edən genlər X cinsiyyət xromosomu ilə ilişiklidir. Deməli, dedik ki, rəng əlamətləri X xromosomu ilə ötürülür. Birinci belə yazaq, dişi ilə erkəyi çarpazlaşdıraq. Alabula pişik. Alabula olması üçün bu həm böyük B-yə, həm kiçik B-yə malik olmalıdır. Hər iki genin əlamətini də daşıya bilər. 2X xromosomundan malik olan, yəni dişi fərdlər. Alabula pişiklə sarı pişiyin. Sarı pişiyə baxsaq, sarı pişiyin əlaməti nə idi? Kiçik B. Yəni resessiv. Və bu tərəfdə də erkəyə X-in üzərinə kiçik B-ni resessiv geni yazıram. Və bunları çarpazlaşdıram. Qamet alsam, X böyük B, X kiçik B. Bu tərəfdə qameti X kiçik B və Y. Y-də bu rəng əlaməti daşımır. Çünki sadəcə X cinsiyyət xromosomu ilə ilişiklidir. İndi alaq. Dişi fərdimin biri böyük B, kiçik B oldu. Yəni, dişi alabula pişik yaranmış oldu.
dişi ve alabula. İkinci x böyük B, y. Böyük B neydi? Qara. Qara erkek qara pişik yarandı. Sonra burada baxıram. X kiçik B, X kiçik B. Hansı əlamətdir? Sarı. Dişi və sarı pişik. Bu tərəfə baxıram. X kiçik B, Y. Bu nədir? Yenə də sarı və erkek. Erkek və sarı. Məndən nə istəyir? Neçə faizi sarı rəng genini, yəni kiçik B-ni daşıyan dişi fərdlər təşkil edər? Ümumi nəslin yarı 50%-i dişi fərdlərdir. Dişi fərdlərin həm bunda sarı gen daşıyan kiçik B var, həm də bunda var. Ona görə də dişi fərdlərin hamısı sarı geni daşıyır. Deməli, 4 payın 2 payı, yəni 50%-i bu geni daşımış olmuş olacaq. Doğru cavab A variantı. 18. İnsanda eşitmə analizatorunun başlanğıc hissəsi yerləşir. Analizator 3 hissədən ibarətdir. Birinci periferik hissədir, hansı ki reseptor olan hissə. İkinci, duyğu siniri yolu, hansı ki nəql edici hissə. Üçüncü isə mərkəzi yarımkürələr qabığının müəyyən bir nahiyəsi. Başlanğıc hissəsi deyirsə, söhbət periferik hissə, yəni reseptorlardan gedir. Və biz bilirik ki, eşitmə reseptorları daxili qulaqda ilbizin üzərində yerləşir. Deməli, burada eşitmə analizatorunun başlanğıc hissəsi daxili qulaqda olmuş olacaq. Doğru variant D variantı. 19. Vələmirin və qarğıdalının süpürgə çiçək qruplarında bərabər sayda çiçək var. Vələmir və qarğıdalı. İkisində də bərabər sayda çiçək var və hansı çiçək qrupudur? Süpürgə. Vələmir ikicinsli çiçəklərə malikdir və çiçək düsturu C2 plus 2, Y3, D1'dir. Yəni, süpürgə çiçək qrupu həm erkəkçi, həm dişiyə malikdir. Amma qarğıdalı bircinsli bir evlidir. Süpürgə erkək çiçək qrupudur, qıça isə dişi çiçək qrupu. Süpürgə dediyi üçün çiçək düsturu nə olacaq? C2 plus 2, Y3, D0 olmuş olacaq. Aha, bərabər sayda çiçək var. Tutaq ki, arasında x sayda çiçək var. Bu çiçəklərdə cəmi 30 erkəkcik olarsa. Baxaq, x dənə çiçək var, arasında 3 dənə erkəkcik. Deməli, ümumi 3x erkəkcik. X çiçək var, 3 dənə erkəkcik. 3x dənə də erkəkcik burada. Cəmi nə qədər oldu? 30 erkəkcik oldu. 6x bərabərdir 30, x bərabərdir 5. Deməli, 5 vələmir çiçəyi, 5 qarğıdalı çiçəyi var. Sualımızın davamını oxuyaq. Onların rüşeym kisələrində mayalanmada bilavasitə iştirak etməyən hüceyrələrin sayı nə qədər olar? Qarğıdalda erkək çiçəkdir, rüşeym kisəsi yoxdur, vələmirdən söhbət gedəcək. Vələmirin 5 çiçəyi var və bunlar bir toxumlu quru meyvə olan dən meyvə əmələ gətirir. Yəni, hər çiçəkdən bir meyvə yaranır. Bu deməkdir ki, hər çiçəkdə bir meyvə, bir toxumlu bir meyvə yaranır. Bu deməkdir ki, 5 çiçəkdən 5 dənə bir toxumlu quru meyvə yaranmış olacaq. Və bir toxumun yaranmasında, mayalanmada iştirak etməyən 5 dənə haploid hüceyrəmiz var idi. 5 dənə toxumun yaranmasında isə 5 vurulsun 5, yəni 25 hüceyrə iştirak etməyəcək. Bir daha deyirəm, qarğıdalı erkək çiçək olduğu üçün rüşeym kisəsindən söhbət gedə bilməz. Doğru cavab A variantı. 20. Ağcaqovağın kök böhrələri üçün doğrudur. Kök böhrələri kökün üzərindəki əlavə tumurcuqdan inkişaf edən zoğlardır. Deməli, kök üzərində inkişaf edir. Kökün üzərində də yalnız əlavə tumurcuqdur. Deməli, nədən inkişaf etdi? Əlavə tumurcuqlardan inkişaf etmiş oldu. Doğru variant C variantı. 21. Şibyələri əmələ gətirən bütün orqanizmlər üçün doğrudur. Şibyəni nə əmələ gətirir? Dəyişilməz hissəsi göbələkdir. Ya göbələk yosun yaradacaq, ya göbələk siyanobakteriya, yəni göy yaşılı yosun olacaq. Aləmlərə baxsaq, hansı aləmlər var? Göbələk var, yosun
bitki var və siyanobakteriya, bakteriyalar var. İndi fikirlərimizi dəyərləndirək. Bizə lazımdır 3 üçün də ortaq. Qlafın xarici qatı hüceyrə divarından təşkil olunub. Bəli, həm göbələk, bitki, bakteriyaların üçündə də qlafın xarici qatı hüceyrə divarından təşkil olunub. Deməli, bu doğrudur. Bir olmayanları çıxaq. 2. Hüceyrələrin bəzi orqanoidlərində hidrogen protonu daxili membranın xaricinə çıxır. Bu hansı prosesdir? Fotosintez və harda gedən? Xloroplasta gedən fotosintezdən söhbət gedir. İndi, deməli, bizə nə lazımdır? Xloroplastlara malik deməli, hüceyrə. Göbələkdə heç xlorofil yoxdur. Bitki yosun olduğu üçün burada xloroplast deyil, xromatofordur və bakteriyada da iki membranlı orqanoid yoxdur. Ona görə heç biri üçün doğru deyil bu. 2 də getdi. Sonra, amin turşularının arasında rabitə əmələ gəlir. Amin turşular arasında peptid rabitə yaranır. Amin turşular da hər üçü canlı aləm olduğu üçün hər üçündə də amin turşular arasında rabitə əmələ gələ bilər. Yəni, hər üçündə zülal var. Bu üçü üçün də doğrudur. Azot əsaslarının bütün növlərinə malikdir. Azot əsaslarının bütün növlərinə malik olması üçün həm DNT, həm RNT-si olmalıdır. Deməli, həm DNT, həm RNT, bəli, canlılar aləminin hamısında həm DNT, həm RNT var. Deməli, bu da doğru fikirdir. Doğru variant A variantı olacaq. 5-ə baxaq. 2 membranlı orqanoidlərin bütün növlərinə malikdir. 2 membranlı orqanoidin bütün növü mitoxondri və xloroplastlardır, yəni plastidlərdir, daha doğrusu desək. Göbələklərdə yalnız mitoxondridir. Bitkidə burada yosun olduğu üçün yalnız mitoxondridir. Bakteriyada isə heç biri yoxdur. Deməli, ortaq xüsusiyyət A variantı olmuş olacaq. 22. İnsanın ətraf skeleti üçün hansı ifadələr doğrudur? Doğrunu istəyir. Ətraf skeleti özü sərbəst plus qurşaq hissədən ibarət olur və yuxarı və ya aşağı ətraf. Yalnız borulu sümüklərdən ibarətdir, səhvdir. Ən azından kürək sümüyü və ya çanaq sümüyü yastı sümükdür. Onlar da qurşaq hissədə var. Yəni, hələ bu kiçik bir nüansı deyirəm. Deməli, bir düz deyil. Biri çıxdı. 2. Gövdənin skeleti ilə bilavasitə birləşmə əmələ gətirir. Bu ola bilər. Çünki körpücük gəlib birləşir hara? Döş sümüyünə. Və ya çanaq birləşir oma fəqərlərinə. Bu, həm döş sümüyü, həm fəqərələr gövdənin skeletidir. Bu düzgündür. 2 olmayanları çıxaq. Tərkibinə qurşaq sümüklər daxildir. Bəli, həm sərbəst, həm qurşaq hissə var. Yalnız qarışıq sümüklər səhvdir. Məsəl üçün, bazu, saydın sümükləri mindirsək, bud, qamış, inci, məsələn, bunlar uzun boruludur. Və yaxud da barmaq falanqalarımız qısa sümüklərdir. Yəni, tək qarışıq deyil. Bu səhvdir. Sümüklərində sarı və qırmızı sümüklüyünə rast gəlinir. Demirəm, mütləq var. Sadəcə rast gəlinə bilər. Bəli, həm sarı, həm qırmızı sümüklük hansında var? Uzun borularda. Bizdə də bazudur, saydın sümükləridir, buddur, baldırın sümükləridir. Hər ikisinə malikdir, çünki uzun boruludur. Deməli, doğru variant 2, 3, 5. Onurğa sütununa birləşmir, əksinə. Biz dedik ki, çanaq sümükləri oma fəqərlərinə birləşir. Deməli, onurğa sütununa birləşmə mövcuddur. Doğru variant A variantı. 23. Bitki toxumalarının əmələ gəldiyi geoloji tarixi dövrdə heyvanlarda baş verən aramorfozları müəyyən edin. Bitki toxumaları harda yarandı? Ordovikdə yarandı. Bu zaman pislofitlər ortaya çıxdı. Pislofitlərdə örtük, ötürücü və mexaniki toxumalar formalaşdı. Bizə ordoviklə bağlı heyvanlarda baş verən xüsusiyyətlər lazımdır. İki qat tənəffüs meydanı. Ordovik nəyindir? Bizə ordovik lazımdır. Deməli, paleozoyun dövrüdür. Paleozoyun dövrüdür. Deməli, iki qat tənəffüs meydana çıxır, bu mezozoydadır. İki qat tənəffüs quşlardadır, bu da mezozoydadır. Bu səhvdir. Sümük toxuması əmələ gəlir, bəli. İlk dəfə ordovikdə onurğa sütunu yarandı, ona görə də bu doğrudur. Sümük toxuması ordovikdə olmuş olur.
Qan damar sistemi meydana çıxdı Proterozoy erasında. Proterozoyda heyvanların bütün tiplərinə rast gəlinirdi. Deməli, qan damar mövcud idi. Onurğa yaranır. Onurğa dedik ki, Ordovikdə yarandı. Ona görə bu da doğrudur. Daxili skelet yaranır. Daxili skelet proterozoyda yarandı. Proterozoyda kəlləsizlər yarım tipi mövcud idi ki, kəlləsizlərin nümayəndəsinin iştirakçıda xorda var. Xorda da daxili ox skeletidir. Yəni bu da səhvdir. İxtisaslaşmış dişlər isə Perim dövründədir. Yırtıcı dişli sürünənlər yaranmışdı. Deməli bu da səhvdir. Doğru variantımız 2-4 olmuş olacaq. 24. Şəkildə kökün hansı hissələrində tam formalaşmamış ötürücü borular olur? Tam formalaşmamış ötürücü borular aiddir böyümə zonasına. İndi baxaq. Kök üsküyü, bölünmə zonası, böyümə zonası. Sorucu, ötürücü. Sorucu ilə ötürücü də artıq tam formalaşıb. Deməli, bizdə tam formalaşmamış, üçüncüdə olmuş olacaq. Doğru cavab 3. 25. İnsan sakit halda 96 tənəffüs hərəkəti edib. Bu zaman onun bir böyrəyindən neçə litr qan keçər? Bir dəqiqədə böyrəklərdən 1 litr qan keçir. Birinci tapaq görək, zamanımız nə qədərdir? Biz bilirik ki, bir dəqiqədə insanda 16 tənəffüs hərəkəti baş verir. Neçə dəqiqədə bəs 96 tənəffüs hərəkəti baş verir? X dəqiqədə. X-i tapmaq üçün 96-nı 1-ə vurub 16-ya bölməliyik. Bu da edir 6 dəqiqə. Bizdən soruşur bir böyrəyindən neçə litr qan keçir? Bir dəqiqədə böyrəklərdən 1 litr qan keçir. Bəs bir dəqiqədə bir böyrəkdən 0,5 litr qan keçir. Çünki bir də burada nədir? Böyrəklərdən. Bir böyrəkdən isə 0,5 litr. Bəs yaxşı, bir dəqiqədə 0,5-dirsə 6 dəqiqədə nə qədər olacaq? 6 vurulsun 0,5, yəni 3 litr qan keçmiş olacaq. Doğru cavab 3. 26. Sitozin azot əsası ilə bitən amin tuşları kodlaşdıran tripletlərin müxtəliflik sayı. Biz bilirik ki, nukleotidlər, 4 nukleotimiz 3-3 birləşərək 64 triplet yaradır. Amma bu tripletlərdə kodlaşdırmayan tripletlər var ki, bunlara biz stop kodonlar deyirik. Deməli, DNT-də məlumat RNT, bir də nəqliyyat RNT-də bunların bizdə sitozinlə bitən tripletləri soruşur. Məlumat RNT-də stop kodonlar UAA, UAG, UGA-dır. DNT-yə baxsaq, deməli, ATT, ATS və AST olur. Nəqliyyat RNT-də isə məlumat RNT-yə komplementar baxaq. AUU, AUS və ASU. Aha, dedik ki, 64 triplet var və 4 dənə də belə deyək də, hər molekulda 4 dənə azotlu əsas ola bilər. DNT-dirsə sitozin, guanin, timin, adenin, RNT-dirsə timin əvəzinə urasil olur. Və deməli 64 tripletdən bir azotlu əsasla başlayan və bitən 16 dənə ola bilər. Çünki 4 dənəsi arasında bölürük. 16, 16, 16, 16. İndi DNT-də bu 16-dır. Amma kodlaşdıran dediyi üçün biri axı stop kodondur, kodlaşdırmır. Bunu çıxıram. Yəni, nə qalır? 15. DNT-də sitozinlə bitən və kodlaşdıran 15 dənədir. RNT-yə baxıram. RNT-də sitozinlə bitən stop yoxdur. Ona görə 16-sı da götürülmüş oluruq. Nəqliyyat RNT-də isə yenə bir dənə sitozinlə bitən var. Ona görə 16-dan 1-i çıxıram, 15 edir. Deməli, DNT-də tapdıq 15, məlumat RNT-də 16, nəqliyyat RNT-də 15. Cəmini istəyir, 15 üstə gəl, 16 üstə gəl, 15, bu da edir 46. Doğru cavabımız 46 olmuş oldu. 27-ci suala keçək. Uyğunluğu müəyyən edin. Ektoderma
Mezoderma, endoderma. Gözün torlu qışası biz bilirik ki ektoderma mənşəlidir. Periton mezoderma mənşəlidir. Limfa sistemi, limfa, qan damar bunlar mezodermadır. Xorda endoderma mənşəlidir. Burun epitelisi isə nə mənşəlidir? Ektoderma mənşəlidir. 1A-yə, 2B-si, 3 isə D. Gələk situasiyamıza. Pankreatit xəstəliyi zamanı vəzi tərəfindən ifraz olunan amilazanın miqdarı azalır. Nəticədə nişasta və glikogenin həzmi pozulur. Pankreatit hansı vəzin xəstəliyidir? Elə 28-də də bunu soruşur. Mətndə adı buraxılmış vəzi hansıdır? Mətndə adı buraxılmış pankreasdır, yəni mədaaltı vəzi. Onun da mədaaltı qarışıq vəzidir. İki funksiyası var. Xarici və daxili sekresiya. Əgər amilaza ifrazından söhbət gedirsə, amilaza nədir? Aza ilə bitən nədir? Fermentdir. Ferment ifrazından söhbət gedirsə, bu bunun nə funksiyasıdır? Xarici sekresiya funksiyasıdır. Yəni, ferment ifraz etmək funksiyasıdır. Deməli, burada amilaza miqdarı azalıbsa, bu pozulmuş olub. Mədaaltı vəzinin bir də daxili sekresiya funksiyası var ki, bu da insulin və glikagon hormonlarını sintez etməkdir. Amma bizdə bu soruşulmayıb burada. Bu soruşulmayıb. Bizdə nə soruşulub? Amilaza ilə bağlı. Deməli, yazırıq, mədaaltı vəzidir və onun xarici sekresiya funksiyası pozulub. 29. Bu vəzin ifraz etdiyi ferment hüceyrənin hansı orqanoidində və ya orqanoidlərində sintez olunur? Ferment zülal mənşəlidir. Zülal harda ifraz olunur? Ribosomlarda ifraz olunur. Fermenti sintez edən orqanoidlər həmin hüceyrənin neçə müxtəlif orqanoidinin tərkibində fəaliyyət göstərir. Söhbət təbii ki, heyvani mənşəli hüceyrədən getdiyi üçün burada ribosom bir dənəvər endoplazmatik şəbəkədə ola bilər, tərkibində çünki fəaliyyət göstərir. Bir də mitoxondrida ola bilər. Deməli, iki orqanoid də bu ribosoma rast gələ bilirik. 30. Mətndə neçə və hansı biopolimerlərin adı verilib? Biopolimerlər, baxaq. Biopolimer nə idi? Monomerlərdən təşkil olunan birləşmə idi. Amilaza özü fermentdir. Ferment zülal birləşmədir. Zülal da amin turşularından təşkil olunan polimerdir. Nişasta və glikogen mürəkkəb karbohidratlardır və monomerləri sadə karbohidratlardır. Deməli, bunlar da polimerdir. Nişasta və glikogen. Deməli, neçə dənə bizdə biopolimer oldu? 3 dənə biopolimer oldu. Amilaza, nişasta və glikogen. Deməli, ümid edirəm ki, sizin üçün faydalı oldu. Hər hansı bir iradınız, təklifiniz olarsa, şərh bölməsində qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm.